İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Müharibənin uduzulması səbəbindən kapitulyatorun fəlakətli siyasətinə görə hələ də cəzalandırılmaması ədalətsizlikdir. Qanun çərçivəsində cəzalandırılmalıdır və müharibədən sonraki şoku xalqımız dəf edə bilmədi. Konkret Asır Aparaq nəşrinə istinadən xəbər verir ki, bu sözləri Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan müharibədən sonraki Ermənistan hansı addımlar atmalıdır sualına cavabında bildirib. Hər kəsdən daha yaxşı bilirsiniz ki, 2018-ci ildə xarici güvvələrin böyük dəstəyi ilə Ermənistanda hakimiyyət dəyişikliyi oldu. İndi qulağınızın arxasını Şuşa və Hadrutdan daha tez görəcəksiniz deyə Sarkisyan qeyd edib.